xatirə qaldı səndən. Gözümdə yaş saçım badan. Gecələr zülmətə döndü. Nə günüm cülür gedəndən. Axı getdin nə dəyişdi. Sənə kimlər nə demişdi. Mən ki dönmədim sözümdən. Bilə bilməm bu nə işdi. Mən ki dönmədim sözümdən. İcazə verin, gedib dostumu gətirim. Nə? Getmək? Başı xarabdır. Ona güllə deyib. Yəqin çoxdan ölüb. Özünü təhlükəyə atma. Əskər israr edir. Yaxşı, get deyir komandir. Odur eyli, odun nəfəsliydi. Bilirdim gələcəksən.